Salam bura Bak TV kanalının izləyiciləri və abunəçiləri. Dostlarım, mən hal-hazırda Dəniz Kənarı Milli Parkdayam, gördüyünüz kimi. Deməli, burdan velopark var, hələ bir velosiped parkı. Daha yeni eləyiblər. Mən keçən dəfə sizə bildiyiniz kimi videoda çəkib göstərmişəm. Deməli, gördüyünüz kimi. Burada velosiped kiralamaq olar, dostlar. Siz buraya gəlmək istəsəz, mütləq gərək deməli, Aznəf meydanında düşməlisiniz. Aznəf meydanında kimi gələb. 5 nömrə avtobusdur, 65 nömrəli avtobus gəlir ora. Orada rahat düşüb, gəlib bu velopakda velosiped kiralaya bilərsiniz. Gördüyünüz kimi, belə bir yeniliyiblər. Yayda ümumiyyətlə çox adam olur, dostlar. Gördüyünüz kimi. Bu yerləşir Dəniz Kənarı Milli Parkda. İndi sizə qiymətləri yaxından tanış edəcəm. Neçədir velosiped kiralamaq, ümumiyyətlə hansı velosipedi götürmək olar. O barədə məlumat verəcəm. Gördüyünüz kimi, əvvəllər təxminən bir il bundan qabaq belə deyildi, üstü belə bağlı deyildi. Yəqin yağışa görə üstünü belə bir bağlayıblar. Burada xeylaq velosiped var, dostlar. Xeylaq velosiped götürüb kiralamaq olar. Burada pulsuz Wi-Fi da var, dostlar. Məlumat verim sizə, keçən dəfəki videolarda bütün parklar bayrağı məlumat verəndə. Azərbaycanda, ümumiyyətlə, Bakı şəhərində bütün parklarda Wi-Fi xidməti var, pulsuz Wi-Fi xidməti. Yəni, gəlib rahat qoşula bilərsiniz, pulsuz. Həm Dəniz Kənarı Milli Parka da aiddir, həm ümumiyyətlə, şəhərin mərkəzinin heylə yerləri var ki, park tərəfləri, orada da pulsuz Wi-Fi. Arada qeyd olunubsa bu pulsuz Wi-Fi, siz qoşula bilərsiniz. Burada gördüyünüz kimi xeylaq velosiped var. Dostlar, cürbəcür deyil, yəni ki, burada 2 manatdan tutmuş, bilmirəm dəqiq qiyməti, bəlkə də qaldırıblar qiymətlərini, 5 manata kimi. Yəni ki, biri var sport velosiped, yəni idman velosipedi, sürətli velosiped, biri də var sadə velosiped. Sadə ilə sürətlin arasında fərq var. Bir saat götürmək olur, saat. Onun əvəzinə mən bilən şəxsiyyət vəsiqəsini, əlinizdə belə bir sizi təsdiq edən sənəd varsa, onu qoyursunuz zaloq, onun əvəzinə götürürsünüz. Matlar da burada. Eski velopakdır. Matlar burada qeyd olunur, dostlar. Deməli, 5 manat sürətli velosipeddir. 5 manatlıq, 1 saatı. Sadə velosipeddir, 3 manatdır. Dostlar, gördünüz kimi. Burada məlumat da verir. Kiray haqqında. Neçə saatdir sürmüyorlar, kiraya götürmüyorlar. Belə bir sadə velosipeddir, gördüyünüz kimi. Yəni, bir saat siz götürüb boyunla, bir saatdan artıq yox, bir saatdan artıq olsa artıq siz gecəyirsiniz. Çünki saat dolan kimi gətirib qaytarmalısınız velosipedi. Bir saat ərzində hara istəyirsiniz gedə bilərsiniz. Qabaqda da gördüyünüz kimi bayraq meydanıdır, dostlar. Burada yol ümumiyyətlə boşdur, rahat gedib yəni, velosipedi sürə bilərsiniz. Velosipedi buradan götürəb kiralaya bilərsiniz. Bir də ki, qabaqda da birdən təşkil ediblər əlavə. Təxminən 20 dəqiqəli yoldur qabaqda. Oradan da velosiped kiralamaq olar. Eynisi ilə bunu kimi qabaqda da təşkil ediblər. Deməli, dostlar, dərcəlləri qoyublar. Yəni ki, dəniz kanarın qırağına keçmək olmaz. O insanların çox hərəkət olardığı yer. Siz sadəcə burada sürə bilərsiniz velosipedi. Düz sağ tərəfdə yolun qırağında. Yəni keçmək olmaz qırağa. Çünki orada da cərimədir. Həm də kimi görsələr imkan verməyəcəklər. Yəni deyəcəklər keç bu yana. Gördüyünüz kimi indi çalışacağam, qabağa gedim, sizə qabağı da göstərdim. Dostlar, bildiniz kimi mən keçən ildə çəkdim bir video velopark haqqında. Düzdür, velopakda biraz dəyişikliklər yox idi. İndi tam dəyişikliklər var. Çünki əlavə bir dənə də açılıb qabaqda velopark. Velosiped kiralamaq. Deməli, gəlmək üçün, dostlar, bu veloparka gəlmək üçün bildiyiniz kimi Aznəf meydanında gəlib 65 nömrəli avtobus gəlir ora. Düz sonuncu dayanacaqdır. 65-in sonuncu dayanacaqdır. Deməli, ya da ki 5 nömrə avtobusdan gələ bilərsiniz. Bir də 125 nömrəli avtobus var. Dostlar, gördüyünüz kimi burada artıq biz yola düşdük. Deməli, 1 saat vaxtımız var. 1 saat ərzində bu velosiped qaytarılmalıdır təzədən. 1 saat ərzində hara istəyirsiniz sürə bilərsiniz. Yəni çünki bayraq meydanından kimi rahat sürə bilərsiniz. Amma qurağa çıxa bilmərsiniz. Bildiyiniz kimi orada şəxsi velosipedlər sürürlər, şəxsi. Kimin şəxsi velosipedi varsa öz velosipedi orada sürə bilər. Amma bu velosipedlərlə çıxmaq olmaz ora. Dəniz kənarın qırağına. Ancaq bu yolla rahat sürə bilərsiniz gördüyünüz kimi. Mən də elə çalışdım gədəliklə. Əlimdə bir kameradır tutmuşam telefonu.
Bir de bir elimden de velosipedi sürüyorum. Bir gösterdim size. Burada bir düz yoldu dostlar. Ben bir evveller o biri tərəfdən olurdu, sağ tərəfdən yol var idi. Oran deyəsən bağlayıblar, artık koymurlar oradan. Oradan da sürmək olardı. İndi orada görürəm ki, xüsusi dəmirlər var, quraşdırıblar yerə. Yəni ki, ümumiyyətlə velosiped sürmək olmaz o tərəfdə. Heç maşınların daxil olması da deyəsən qadağalı olan bir tərəfdə, dəqiq bilmirəm. Dostlar, gördüyünüz kimi də necə gözəl hamısını. Parkı gözəl ediblər, çox gözəl görünür. Gəlin velosiped kiralayın, rahat sürün, yəni ki, bütün gəzində, yəni ümumiyyətlə, tam bak, heç olmasa qısa bir məsafədə velosipedlə qət eləyə bilirsən, çünki ayaqla gedmək çox uzaqdır, bildiyiniz kimi. O bayraq meydanına, bir də ki, kristal hala. Kristal hala da görünür buradan, gör dostlar, gördüyünüz kimi. Qabağda da hələ gedmək xeylaq var. Ona görə velosiped kiralayırsınız, gəzərsiniz rahat. Burada belə bir gözəl düzəldiblər velosiped. Köhnə velosipedlər var idi, eskidən təzə-təzə çıxan icad eləmişlər velosipedi. Həmin o velosipedin formasını oxşayır. Dostlar, yolculuğumuzu davam edirik. Artıq xeylaq gəlmişəm, gördüyünüz kimi belə bir gözəl hər misal, otun ortasında belə bir gözəl bir dizaynda velosipeddir. Ya, çünki velosipedlər burada çoxdur axı, velosiped sürənlər çoxdur. Gördüyünüz kimi indi gedirik qabağa. Burada düzələ istiqamət gedirik. Bayraq meydanı qabağdan artıq bayraq meydanı görünür dostlar. Mən indi baxıram, fikir verirəm, adam biraz azdır, amma siz inanırsınız ki, yay aylarında hava isti olanda, cırhacır olanda təxminən iyun, iyul, avqust aylarında burada adam əlindən tərpənmək olur. Hamı velosiped sürür. Yəni boş velosiped tapmaq qeyri-mümkündür burada. Çünki ümumiyyətlə olmur. Gələ gözləməlisiniz saatlarla. Mən yadıma gəlir, bir dəfə gəlmişdim. Tapa bilmirdim velosiped kiralamağa. Saat, bir saat gözlədim ki, əlimə bir velosiped düşsün. İndi görürsünüz, boşdur. Amma bir də görürsünüz, həftə sonları, altı bazar. Adam çox olur dostlar. Gəlirlər, kiralayırlar. Çünki cəmaat istirahat edir altı bazar. Burada da gördüyünüz kimi düz artıq çatdıq bayraq meydanına. Tam məlumatım yoxdur, ona görə dəqiq deyə bilmənə bayraq niyə yoxdur, amma yaxın günlərdə, yəqin ki, yaxın aylarda ya da gələn il ola bilər ki, bayraq assınlar. Amma burada çox yerdə, siz fikir verərsiniz, arxada da bayrağımız var. Yəni bulvarda, Aznev meydanında da orada da asılıb bayrağımız. Amma bu, bura bayraq meydanıdır. Yəni gördüyünüz kimi, buralar yaşıllıq, park, gözəl. Burada da gözəl dairə var. Dostlar, burada ümumiyyətlə adam o qədər çox az olur. Çünki bura gəlmək uzundur, xeylaq gəlmək lazımdır bura. Ona görə velosiped kiralayıb, gəlir velosiped kiralayasın ki, gəl uzundur da, yəni adamı yorur. Görürsünüz, hər yer təmiz, səliqəli, parkımız gözəl, milli. Yəni ki, heç bir mən ölkədə belə bir, çox ölkələr gəzmişəm, belə bir gözəl park görməmişəm. Yəni ümumiyyətlə çoxdur, Azərbaycanda, Bakı şəhərimizdə park çoxdur. Gözəl parkımız var. Hamısını insanların rahatlığı üçün, insanlar gəlsin, istirahat eləsin, asudə vaxtını gözəl keçirsin. Burada da ayaqqabıdır, gördüyünüz kimi. Ayaqqabı fasonu cəldiblər belə. Otlardan, elə bir ki, kabluqla qadın ayaqqabısıdır. Ağaclarda dostlar var. Burada da oturmaq üçün yer var, belə bir baxça kimi yumru cəldiblər balaca. Gördünüz ki, dostlar, ara yollar çoxdur belə girişsiz parkın içi ilə rahat kristal hala tez çatmaq üçün. Kristal halda dostlar, burada bildiyiniz kimi Eurovision yarışması keçirib birinci, yəni Azərbaycanda da Bakı şəhərində. Sırf ona görə qurdular bunu, kristal halı. Burada keçirildi Eurovision yarışması. Sonra ondan sonra hələ elə də qaldı. Sonra başqa yarışmalar da keçirilir. Musiqi yarışmaları. Yəni burada da yumru belə bir
Büyük bir daire var. Globus kimi gruplar burada. Giriş A, B, G, İdonlu burada. Ayda çok güzel olur. İndi de geçenekti. Havalar yaxşıdı hele ki. Çok hele soyumayıb. Çünkü indi düzdür. Sentyabr, oktyabr ayları. Havalar artık soyuyor. Vaxt da gedir. Artık mən təxminən bir 10-15 dəqiqədir sürürəm velosipedi. 15 dəqiqə olar. 1 saat vaxtım var da rahat. Yəni 1 saat rahat sürə bilərsiz velosipedi. 3 manatdır. Çox yaxşı. Qiymət ucuz. Ki o qədər bahadır. Yəni sürətli istəsəz, sürətlinin qiyməti 5 manatdır. Sürətli velosiped. İkinci veloparkı tapdım, gördüyünüz kimi. Bu da biraz qabağdadır, düz. Oradan da velosiped kiralamaq olar. Düzdür, böyük bir velopark deyil. Amma çox belə az bir sayda velosiped var. Buradan artıq kiralaya bilərsiniz velosipedləri. Bu müqaviləni mütləq oxuyub sonra qol çəkməlisiniz. Ya da ki, istəsəz təxminən bilirsiniz də artıq velosipedin qayda qanunlar, yəni velosiped kiralamaq şərtləridir burada. Dəniz kənarı bulvarı. Dəniz kənarı Milli Parkı siz tərk eləsəz, yola çıxsaz, ya şəhərin mərkəzinə çıxsaz, artıq bu cərimə eləsələr 20 manat cərimədir. Artıq orada da yazılıb, Köhnə Bulvar dəniz kənarı qadağandır. Yəni dəniz kənarının qırağında sürə bilmərsiniz. Adı star velosipedləri kirayə qiyməti minimum 1 saati 3 manatdır. Yəni mən sizə məlumat vermişdim, 1 saati 3 manatdır, o qeyd olunmuşdu. Orada sadə velosipedlər sayılır, o klasik. Bir də var sürətli velosipedlər, onun da qiyməti 1 saati 5 manatdır. Sizin əgər sənədiniz yanınızda olmasa, mütləq siz əlavə pul ödəməlisiniz. Zaloq qoymaq lazımdır, yəni ki, depozit kimi. Çünki belə icarəyə götürmək olmur. Artıq gördüyünüz kimi biz qayıdırıq geri. Mən sizə ikinci veloparkı göstərdim. Qabağdan bildiyiniz kimi 2 dənə qrup quraşdırıblar. Həm qabağdadır, həm də arxada. Yəni, iki yerdən də velosiped kiralaya bilərsiniz. Buradan artıq biz qayıdırıq geri. Harada velosipedi götürmüşəm, o birinci veloparka. Burada da gördüyünüz kimi trenajor yerləridir. Xüsusən trenajor. Avadanlıqlarda quraşdırılır. Düz elə bulvarın qırağında Dəniz Kənar Milli Parkdadır. Sağ tərəfdə. Velosipedi siz kiralasaz siz görəcəksiniz. Ayaqla da gəlmək olar dostlar buradan. Qırağla gəlsəz görəcəksiniz bu trenajorları. Gəlib burada boş vaxtınızda idmanla məşğul ola bilərsiniz. Pulsuzdur. Trenajorlar rahat insanlar üçün burada quraşdırılıb. Hamı gəlib burada idmanla məşğul olur. Gördüyünüz kimi, nə cürsüz trenajor var burada. Biraz da təzəliyiblər, gördüyünüz kimi, həm də uzadıblar. Turnik var, dartınmaq var, hər şey var, yəni bütün avadanlıqlar var. Trenajorlar. Gəlin, istirahat edin, idmanla məşğul olun.